Salam, değerli izleyiciler, eləcə də Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi blogger Orxan Ağayevdir. Xatırınıza çatdırım ki, Facebook səhifəsi Vidadi İskəndərlinin artıq başlayıb fəaliyyət göstərməyə. Səhifənin adı da İnqilab Xalqın Hüququdur. Bu səhifəni açan şəxslərə buradan öz minnətdarlığımı bildirirəm, öz təşəkkürlərimi çatdırıram. Bəli, əziz xalqım, 15 iyun Azərbaycanın qurtuluş günü olmalıdır. Hər birinizi meydanlara səsləyirəm. Bütün bölgələri ayaq üstünə qalxmağa səsləyirəm. Çünki bu rejim Azərbaycan xalqının hər bir vətəndaşının haqqını yiyib, hüququnu tapdalayıb. Ona görə də susmaq yoxdur. 15 iyun saat 5-də bütün icra hakimiyyətlərinin qarşısında xalqı səsləyirəm ki, çıxın, haqqınızı tələb eləyin. Çünki nə qədər biz susacaq, geri çəkiləcəyik, bu rejim üstümüzə gələcək və haqqlarımızı, hüquqlarımızı pozacaq. Ona görə də ayağa qalxmaq vaxtıdır, əziz Azərbaycanlılar. Hər birimizin arzusudur ki, demokratik Azərbaycanda yaşayaq. İnşallah buna da nail olacaq. Təşəkkür edirəm diqqətinizə görə.